Hər kəsə salam. Bu dərsimizdə forumlar yaratmaq öyrənəcəyik. Həzərinki bir Facebookda biz qeyddən keçmək istəyirik. Bizdən nə istəyir? Ad, soyad, e-mail ünvanımız, əlaqə nömrəmiz və özümüz haqqında məlumat və yaxud hansısa bir faili seçib, yazıb, göndəririk. Bunlar necə hazırlayırlar? Bunlar hamısı HTML elementləridir. Bu dərsimizdə bunlara bugün baxacaq. Keçək kod hissəmizə. Kod hissəmiz necə olacaq? Bizim ilk elementimiz form elementidir. Bütün struktur formun içərisində yığılır. İlk öncə sizə input elementini göstərmək istəyirəm. Input boş bir qutudur. Bu qutuya daxil edilməsi üçün, datalar daxil edilməsi üçün istifadə olunur. Default dəyəri gördüyünüz kimi text gəldi, yazı. Yəni bunun içərisində yazı, hər istədiyimiz elementləri yerləşdirə bilərik. Yəni simvolları yaza bilərik. Teksti bildik. Sonra bunun digər type növləri var. Type tipi deməkdir. Hansı tipdə olduqları. İlk text idi. Text bildiyiniz kimi yazıdır. İkincisi nə var? İkincisi isə number. Burada yalnız nə olur? Yalnız rəqəmlər yerləşdirilir. Rəqəm. Bura number yazaq. Number. Yeniləyə və görürük ki, yazı yəni, heç bir simvol əlavə etmək olmur. Yalnız rəqəmləri əlavə etmək olur. Və bu hissədən artırıb və azaltmaq üçün simvollar çıxmışdır. Sonraki tipimizə keçid edək. Bu tipimizdə isə bizim telefon üçün istifadə olunan bir tipimiz vardır. Tel yazaq bu hissəyə. Və yeniləyə. Görür ki, bu hissədə heç bir dəyişiklik baş vermədi. Yəni, heç bir znak falan çıxmadı. Simvol çıxmadı. Bu hissəyə biz bu hissəyədə hərif yaza bilirik. Və nəyə görə biz burada tel yazırıq? Biz əgər mobil üçün bir dizayn hazırlayıqsa, teli yazaraq nəyə bilirik? Bizim klaviaturamızda, yəni telefonda çıxan klaviaturanın rəqəmlərin olduğu klaviatur keçidini edə bilirik. Sonra burada var email. Email elektron ünvan. Elektron ünvan. Email yazdıq bu hissəyə. Gördüyünüz burada dəyişiklik baş vermədi və onun üçün biz bunu görmək üçün bura bir əlavə input əlavə edirik. Burada submit deyə bir inputumuz var. Dəyərimiz var və görürük ki, burada göndər butonu avtomatik olaraq çıxdı. Biz bura nəsə yazsaq, göndərib bassaq, bizə bir bildiriş gəlir ki, zəhmət olmasa at işarəsini əlavə edin. Çünki bilirik ki, bütün emaillarda at işarəsi vardır. At mail.ru yazdıqda bizim artıq heç bir problemini çıxmayacaqdır. Sonraki bir inputumuza edək. Color rəng inputumuzdur, bunu yeniləyək. Ha, bura rəng color yazmalıyıq. Color yazırsanız da buranı yeniləyək və görürük ki, belə bir dialog pəncərəsi açılır və dialog pəncərəsi biz rənglərimizi seçə bilərik. Sonraki elementimizə keçək. Date. Zaman. Zamanı bildirmək üçün date-dən istifadə edirik. Görürük ki, gün, ay, il olaraq elementimiz dəyişikliyə məruz qaldı. Sonraki elementimiz date, time, local. Bizim hal-hazırda olduğumuz elementimizdə date, time, localda əlavə olaraq bu hissədə saat və dəqiqənin çıxdığını görmüş olarıq. Sonra bizdə var week. Bu nədir? Həftə. Həftə. Ha, burada bu hissəni dəyişdirək. Week əlavə edək. Və görürük ki, burada həftə çıxdı artıq. Yalnız həftələr üzrə başqa bir dialog pəncərəsi. Yəni, əvvəlkindən fərqli olaraq başqa bir dialog pəncərəsini görürük. Sonra, bizdə var range. Yəni, burada keçiddədir range. Burada bir range əlavə edək. Siz görmüşsünüz qiymət aralığını yazanda bundan istifadə olunur.
Ve diyebilirsiniz ki bizim gördüğümüzde rəqəmlər falan var. Bu rəqəmləri necə biz əlavə edəcəyik bura? Biz bunu JavaScript dərslərimizdə bu hissəyə rəqəmlərin əlavə edilməsini görəcəyik. Sonraki ikinci bir tipimizə baxaq. Radio. Burada isə radio seçimlərin verilməsi üçün istifadə olunur. Məsəl üçün birini seçdik. Məsəl üçün bura mən label daha bir tagimiz sizə göstərim. Label elə bil ki bizim inputumuzun izahı. Yəni hansı inputun olur. Məsələn yazaq bura kişi. Buranı yeniləyə və görüş bunun qabağında bir zınna kamera gəldi və bunu yenə kopyalayıram. Altdan yenə yazıram burada qadın. Aha. Və görürsünüz ki artıq iki dənə znakımız yarandı. Yəni bunlar da dediyim kimi keçidlərini JavaScript ilə həll etmək olar. Yəni deyə bilərək ki qadını seçdikdə kişi default olsun, kişini seçdikdə qadın default olsun. Yəni ikisini seçmək imkanı olmasın. Anladığımıza görə keçək sonrakına. Sonrakında isə checked. Check box. Yəni seçim qutusu. Fərqli olaraq check boxlarımız var burada bizim. Radiodan fərqli olaraq belə bir şeydir. Yəni bunları seçərək deyə bilərik ki yəni kişi və ya qadın olduğunu seçə bilərik. Digər bir elementimiz olan button. Düymə yaratmaq istəyirsə, yəni bir yaratmaq istədikdə buttondan istifadə edə bilərik. Bu isə button əlavə edək və biz buranı yenə də görürük ki, boş bir bir button yarandı. Və biz bu buttona value dəyəri əlavə etsək, məsəl üçün əlavə et yazsa və görəcək ki burada da dəyər aldıqdan sonra içərisinə yazı yazmaq mümkündür. Bizim sonraki bir elementimiz var ki burada input dəyərimiz. Input dəyərimizdə reset, yəni sıfırlamaq. Bura əlavə edək və buna yenidən soram, görürsünüz sıfırla. Yəni sıfırla butonudur bu. Məsələn bunları seçdik, sıfırlama bastıq. Artıq olaraq bütün seçimlərimizi sıfırlayır. Sonraki bir inputumuz var bizim burada, password. Şifrə yazdıqda, biz bilirik ki şifrə yazdıqda gizli olaraq yazılır və onu biz normalda görmürük. Görmək üçün əlavə bir icon yerləşdir, o icona, göz icona klik etdi, biz onu görürük, amma normalda biz onu görmürük. Password yenilədik və görürük ki bu hissələrdə nə yazırıqsa görünmür. Həmən dediyim göz ikonu ilə bizim elementləri görmək üçün isə JavaScript dərslərimizdə inşallah sizə göstərəcəm onu da. Sonra daha bir maraqlı bir input type-ımız var. File deyə bir input type-ımız var. Məsələn bizim hansısa bir faylımız var və biz faylı əlavə etmək istəyirik formumuza. File yazaraq bu hissəyə yenilədim. Və görürəm ki burada artıq dosya seç, yəni file seç deyə bir seçim şansı çıxdı qarşıma və mən bunu kliklətdən sonra pəncərə açılır normalda və mən kliklətdən sonra failimiz buraya yüklənmiş olur. Sonraki bir elementimizə baxaq. Month, ay. Month deyə bir input type-ımız var və bu hissəyə gəldim. Input month deyə yazdım və buranı yerlədim. Görürəm ki burada aylar olaraq elementlərimiz burada görsənir. Bütün aylar, yəni əvvəlkilərdən fərqli olaraq week-dən, date-dən fərqli olaraq burada aylara uyğun olaraq seçimlər daha çox rahatdır. Sonrakı bir elementimiz olan axtarış inputu. Search inputumuz var bizim burada. Input yazıb search yazdıqda və bunu yenilirəm və görürəm ki burada nəsə yazdıqda burada kiçik bir X ikonu çıxır. Yəni bu inputa xas axtarış inputuna xas olan bir xüsusiyyətdir. Sonrakı bir elementimi göstərmək istəyirəm sizə. Type tipimə hidden, gizlənmiş inputdur bu. Yəni biz bunu ən çox backend tərəfində istifadə edirik. Hidden.
Yani görünmeyen bir input yarattık burada. Sonra bizim bir başka bir elementimiz olan time, zaman. Yani burada zamanı yalnız saat ve dəqiqəni əlavə etmək üçün istifadə olunan bir inputumuz var. Daha bir tipimiz var. Bu tipdə image, şəkil əlavə etmək üçün istifadə olunan inputdur. Image və bunu yenilədim və görür ki, şəkilimiz bu hissəyə çıxdı, amma şəkili əlavə etmək üçün JavaScript-dən də istifadə etməliyik. Bir bunları məşq edin, sonraki dərslərdə görüşənə dək hələlik. Bəyənməyi və abunə olmağı unutmayın.